xəstə, qadın xəstə 37 yaşında. Bizə hər iki bu çənə qoynağında şiddətli ağrı və axsayaraq Trenburg yeri, Trenburg yeri işi, yəni ki, sağa sola əylərək yerimə şikayəti ilə müraciət etmişdir. Aparılan müayinələrdə xəstənin hər iki bu çənə qoynağında anidən gəlmə, bu çənə qoynağının yetərsizliyi, displazi aşkar olmuş və müəyyən bir müddətdən sonra xəstə müxtəlif müalicələr almasına baxmayaraq ağırlaşmaya başlamış. Xəstə gündəlik ağrı kəsicilər alsa da yenə də şikayətləri azalmamışdır. Ona görə apardığımız müayinələr nəticəsində xəstənin hər iki çənə qoynağında anına gəlmə displaziyaya bağlı olaraq bəlkə bu çənə qoynağının artrozu və sağ tərəfdə digər ətrafa, aşağı ətrafa təxminən 3 cm qısalıq aşkar olundu. Bu xəstənin perioperativ hazırlıqlarını eləyərək daha sonra əməliyyat planlaşdırdıq. Bu xəstədə biz iki tərəfli eyni seansda hər iki bu çənə qoynağının süni oynaq ilə əvəz edilməsi planlaşdırırız. Bu xəstələrdə əməliyyat genellikdə iki tərəfli olaraq 1 saat yarım sürür iki tərəf. Daha sonra xəstə stasionara alınır. İkinci, üçüncü günü xəstə ayağa qaldırılır, Volker dəstəyinə yer edilir və bir ay yarım Volker dəstəyinə yer edildikdən sonra artıq Volker dəstəksiz normal yeriməyə başlayır. İndi hal-hazırda planladığımız əməliyyat bundan ibarətdir. Süni oynaq köçürülməsi. Bu çənə oynağındakı bu yetərsizlik səbəbi ilə demək xəstə həm hərəkət məhdudluğu var, hərəkət edə bilmir. Bu çənə oynağının hərəkəti tamamilə məhduddur və bunu tam bərpa olunması üçün həm asitabular sirke kəsasını dəyişdirmək, protezini süni oynağına əlavə etmək, həm də bu sümün boynunu süni oynağına əlavə eləmək tam anatomik olaraq, insan bədəninə uyğun olaraq metallarla süni oynaq köçürülərək xəstənin full funksiyonunu, anatomik funksiyonunu bərpa etməkdir məqsədimiz və ağrısız yeriməsi və hərəkətlərinin bərpa olunması məqsədimizdir.